Bakı'da. Baktınız xeyir. Bugündən etibarən bura Bakıdır. Vikendləri çıxmaq şərti ilə hər gün sizə xidmət göstərəcəyim. Programı sizə mən Riana Ranar'la birgə təqdim edəcəyik. Hər gün Lider TV-nin efirində bizə qoşulun. Bugün programda. Bunu bura. Bəs bunu hara? Bəzən elə qəza vəziyyəti yaradanlardan biri də özüməm. Ay, kişi mən neydi özüsə bilmirəm. Proqramı sizin zənglərinizə və istəyinizə əsaslanaraq tərtib olunur. 077-025 telefon nömrəmizə istənilən vaxt zəng eləyib, öz probleminizlə bağlı bizimlə bölüşə bilərsiniz. 4 ilə yaxındır.